Respublikanın hər yerində olduğu kimi Samux rayonunda da yeni dərs ilinin gəlişinə hazırlıq işləri gedir. Bilik gününə salı günlər qalmış, rayonda müəllimlərin sentyabr konferansı keçirilib. Toplantıda rayon icra hakimiyyətinin başçısı Alı Qocayev də iştirak edib. Samux rayonunda yeni dərs ilinə hazırlıqla bağlı ənənəvi sentyabr konferansı keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Alı Qocayev, Təhsil Nazirliyinin nümayəndələri və elm xadimləri iştirak edib. Ötən tədris ilinə nəzər salan icra aparatının rəhbəri Samuxda təhsilin səviyyəsinin ildən ilə yüksəldiyini, ancaq nəticələrin daha da yaxşılaşdırılmasına ehtiyac olduğunu qeyd edib. Ölkənin hər yerində olduğu kimi Samuxda da keyfiyyətli tədris üçün məktəb binalarının tikintisi davam etməkdədir. Hazırda rayonda 6 yeni məktəb binası inşa edilir ki, onlardan 3-ü yeni dərs ilinə kimi təhvil veriləcək. Samux rayon təhsil şöbəsinin müdürü Gülağı Həsənov bu il ali məktəblərə qəbul olan gənclər barədə də açıqlama verib. Biz çalışacağıq ki, Samux rayonunun təhsilində 505 nəfər atestat olan və 386 nəfər iş verən şagirddən 119 nəfər bu ilki qəbullardan qəbul olub. Gələcək tədris ilində, yəni qarşımıza duran gələn tədris ilində biz çalışacağıq ki, bu rəqəmlər artırılsın, həm keyfiyyət, həm kəmiyyət baxımından artırılsın. Konferansın sonunda işində fərqlənən pedaqoqlara və ali məktəbə daxil olan Samuxlu tələbələrə diplom və hədiyyələr verilib. İlham Məmmədov, Sədan Zeynalov, Nigar Mustafayeva, LTV Samux.